Avropa Birliği ölkəsindən Azərbaycana geri qaytarılan insanların taleyi necə olur? Şərti adlandırdığımız Sona Qayıbova bu il readmissiya ilə Avropadan Azərbaycana qaytarılan 333 nəfərdən biridir. Readmissiya Avropa Birliği ölkəsinə qanunsuz girib yaşadığı aşkarlanan şəxslərin geri göndərilməsi və mənşə dövlətin bu şəxsləri qəbul etməsidir. Yəni, şəxs köç etdiyi ölkədə sənədi kimliyi olmadan yaşayırsa, həmin ölkə onun kimliyini araşdırır və əvvəl vətəndaş olduğu ölkəyə onu geri qəbul etməsi üçün sorğu göndərir. Həmin ölkə də sorğuya müsbət cavab verərsə, readmissiya prosesi başlanır və şəxs ölkəsinə qaytarılır. Readmissiyaya getdiyi ölkədə qanunsuz sənədsiz yaşayanlar düşür. Readmissiya viza əsasında müvəqqəti gələnlərə, müvəqqəti icazə alanlara, qaçqın statusu almaq, müvəqqəti yaşamaq üçün müraciət edənlərə, müraciəti baxılmaqda olan şəxslərə aid ola bilməz. Leqat İnteqrasiya Mərkəzinin rəhbəri Əlövsət Əliyev bildirir ki, readmissiya olanların hər bir haqqında elə hava limanındaca ayrıca iş açılmalı, anket doldurulmalı, onların nəyə ehtiyacı olub-olmaması barədə məlumatlar toplanmalı və bu yöndə iş görülməlidir. Amma Azərbaycana gətirilən vətəndaşların problemi elə havalimanındaca başlanır. Ölkəyə qayıdan şəxslərlə bağlı cinayətə dair əsaslı şübhə yoxdursa, polisə dövlət təhlükəsizlik xidmətinə çağırılıb dindirilməsi, onların başqa ölkəyə sığınacaq üçün müraciət etməyinə görə hədə və təzyiqlə üzləşməsi, sorğu-sual edilməsi qanunsuzdur. Azərbaycana readmissiya ilə geri qaytarılan şəxslər Azərbaycan Respublikası vətəndaşlarıdır və onlara Azərbaycan Respublikası vətəndaşlarının sahib olduğu ümumi təminatlara sahibdirlər. Readmissiya sazişinin ikinci bəndində də göstərib ki, Azərbaycan hökuməti bir sıra beynəlxalq müqavilələrdə nəzərdə tutulmuş insan haqları təminatlarını bu şəxslərə münasibətdə, yəni readmissiya olunmuş şəxslərə münasibətdə təmin etməyə davam edəcəklər. Sona Qayıbova deyir ki, elə havalimanındaca sorğu-sual tutulub. Niyə getməyimiz, nə işlə məşğul olmağımız, siyasi fəaliyyətlə məşğul olub olmamağımız soruşuldu. Siyasi aktiv olanlar daha çox sorğu suala tutulur. Havalimanında bizimlə söhbət edən hökumət rəsmisinə qalacaq yerim olmadığını dedim. O söz verdi ki, sığınacaqla təmin eləyəcəklər. Amma etmədilər. Mənimlə birgə 5-6 nəfər də sığınacaq üçün adını yazdırmışdı. Amma yerləşdirmədilər. 30 yaşlarında tək qadın da vardı. Gözlədi ki, gəlib onu sığınacağa apararlar. Heç kim gəlmədi. Axırda dedi, gedim rəfiqəmgilə orada qalacaq. Sonra görüm neynirəm. Readmissiya olunan şəxslərin cəmiyyətə yenidən inteqrasiyası və problemlərinin operativ həlli üçün Nazirlər Kabinetinin qərarı ilə 2016-cı ildə reinteqrasiya üzrə işçi qrup yaradılıb. Reinteqrasiya işçi qrupuna Xarici İşlər Nazirliyi, Daxili İşlər Nazirliyi, Səhiyyə Nazirliyi, Təhsil Nazirliyi, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, Dövlət Gömrük Komitəsi və Dövlət Sərhəd Xidmətinin nümayəndələri daxildir. 2019-2021-ci illərdə eyni məqsədlə Miqrasiya Siyasətinin İnkişafı üzrə Beynəlxalq Mərkəzi də Restart layihəsi həyata keçirib. Büdcəsi 400 min avro olan layihənin maliyyə dəstəyi Niderland Krallığının Ədliyyə və Təhlükəsizlik Nazirliyi, Almaniya Federativ Respublikasının Daxili İşlər Nazirliyi və Polşa Respublikasının Daxili İşlər və Administrasiya Nazirliyidir. Reinteqrasiya işçi qrupu çərçivəsində ehtiyacı olan şəxslərə dəstək göstərilib. Restart layihəsi çərçivəsində 102 şəxsin müraciəti qəbul edilib. Yaşayış yeri, tibbi xidmət, təhsil və ya dil kursları, işlə təminatında dəstək verilib. Sənədləşmə ilə bağlı yardım edilib. Dövlət Miqrasiya Xidməti bu insanların təminatı ilə bağlı sualları detallı cavablamayıb. Miqrasiya siyasətinin inkişafı üzrə Beynəlxalq Mərkəzə görülən işlərin yekunları barədə sorğu göndərdi, amma sorğumuza cavab verilmədi. Atılmalı olan addımlardır, yəni həmin şəxslərin şəxsiyyət vəsiqələrinin və digər sənədlərin bərpa edilməsidir. Bu bir, daha sonra ki, onların əmək bazarında cəlb edilməsi, təhsillə bağlı məsələlərdəki, yəni uşaqların Azərbaycan cəmiyyətinə uyğunlaşması üçün onların təhsilə istiqamətləndirilməsi və bir də ki, Azərbaycan Respublikası Qanunvericiliyində Mənzil Məcəlləsində sosial kirayə müqaviləsinə mənzil vermə institutu var, yəni ki, müvəqqəti olaraq şəxslərin sosial mənzillərdə yerləşdirilməsi məsələsi və yaxud da ki, sığınacaqlarda yerləşdirilməsi məsələsi var. Təxminən 2 ay əvvəl Almaniyadan readmissiya ilə deportasiya olunan jurnalist Röya Rəfili deyir ki, övladlarının təhsil problemi hələ də həll olunmayıb. Kiçik uşaq Almaniya doğumludur, onun burada heç bir sənədi yoxdur. Və bunun üçün uzun bir prosedur keçməliyik. Almaniya səfirliyi, miqrasiya, daxili işlər naziri bilmirəm, çox qurumlarda sürünməliyik. 11 və 16 yaşında uşaqların çox pis vəziyyətdədirlər.
Hər şeyləni itirmiş və ümitsiz vəziyyətdədirlər və bir aydan artıqdır da buradadır. Heç onların təhsil imkanı, heç bir imkanımız yoxdur. Orada hər şeyini itirib gəlir. Məktəbini, dostlarını, müəllimini, hər hansı hobbiləri var, məsələn, futbolu, nəyi, hər şey ümidlərini itirir bu uşaqlar. Tək mənim uşağım yox, hər kəs. Onlara həm o məsələdə də yardım lazımdır. Yardıma ehtiyacı olanlar nə etməlidir? Leqat İnteqrasiya Mərkəzinin rəhbəri Əlüsət Əliyev bildirir ki, məsul qurumlar bu şəxslərin müraciətlərinə baxmayaraq problemlərini həll etmirsə, onlar dövlət qurumunun cavabından asılı olaraq hərəkət və ya hərəkətsizlikdən məhkəməyə müraciət edə bilərlər.